Bəli, elə məhz bu mövzu ilə bağlı bizim sırada qonaqlarımız var və onları ünvanlayacağımız təbii ki suallarımız da var. Bu sualları cavablandırmaq üçün onları qarşılayaq. Buyurun gənclər. Buyurun. Gəlmisiniz gənclər, mən istərdim ki, ilk öncə sizi və işinizi daha yaxından tanıyaq ki, sonra təbii ki də mövzumuzla bağlı suallarımız olacaq. Buyurun, sizdən başlayaq. Azərbaycan Uşaq Qaynar Xətt Xidməti yəqin ki, məlumatınız var, artıq 2010-cu ilin fevral ayının 18-də fəaliyyət göstərir və artıq 2013-cü ilin iyun ayından etibarən Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən yetkinlik yaşına çatmayanların baxımsızlığının profilaktikası məqsədilə sosial-psixoloji xidmətlər layihəsi çərçivəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə öz fəaliyyətini davam elətdirir. Və Azərbaycan Uşaq Qaynar Xətt Xidmətinin əsas məqsədi 18 yaşına çatmamış uşaq və yeniyetmələrə onların problemləri ilə bağlı hər bir şəxsə psixoloji, hüquqi baxımdan və eyni zamanda sosial baxımdan yardımını göstərmək, onların problemlərini daha dərindən araşdırmaq, lazımlı xidmət mərkəzlərinə və yaxud da ki, dövlət orqanlarına yönləndirilməsindən ibarətdir. Çox gözəl. Və növbəti qonağımızla tanış olaq, onun gördüyü işlərə yaxından tanış olmuş olaq. Buyurun. Mən də salamlayıram hər birinizi. Elnarə Hüseynova, zorakılığa məruz qalmış Uşaq və Gənclər üçün Sosial Rehabilitasiya Mərkəzinin direktoru. 2 ildən çox bir müddətdir ki, mərkəz fəaliyyət göstərir. İndiyənə qədər mərkəzdə 157 uşaq və gənc qeydiyyata alınmışdı. Yəni hər növ zorakılıq qurbanı olan uşaq və gənclər bizə qeydiyyata alınır. Fiziki zorakılıq, emosional zorakılıq, etinasızlıq və ya cinsi zorakılıq və mərkəzin nəzdində sığınacaq fəaliyyət göstərir ki, hansı uşaqların ki, yaşadıkları ərazidə deyək ki, mənzil olsun, ünvan olsun və yaxud internat tipli müəssisə olsun, yəni istənilən bir müəssisədə onların təhlükəsizlik tələbatı ödənilmir və yaxud zorakı şəxs həmin ünvandadır. Bu müddət ərzində biz uşaqları sığınacağa yerləşdirə bilərik. Bilirik onların iş aparıldığı müddətdə və digər uşaqlarla isə gün ərzi xidməti olaraq fəaliyyət göstəririk. Mərkəzdə psixoloji, hüquqi və sosial istiqamətdə işlər, xidmətlər yəni göstərilir. Mərkəz yerləşir Bakıda, lakin ünvan məxvidir, çünki orada zorakılıq qurbanları reabilitasiya olunur. Eyni zamanda Bakıda yerləşməyinə baxmayaraq ölkənin bütün regionlarından vura uşaqlar qəbul oluna bilər, onlarla işlər həyata keçirilə bilər. Çox gözəl məlumat verdiniz. Təşəkkürlər məlumata görə və ümumiyyətlə bizə uşaqlar gələndə uşaqlarda ilkin olaraq qiymətləndirilmə işi aparılır və qiymətləndirilmə işi aparıldıqdan sonra həmin uşaqlarla etimadın yaradılması, çünki burada etimad mütləq məsələdir. Bundan sonra fərdi qayğı planı tutulur həmin uşağa. Fərdi qayğı planı tutulanda bu uşaqda görüləcək işlər yazılır. Problemlər qeyd olunduqdan sonra həmin problemlərin həlli yolları göstərilir. Həmin fərdi qayğı planında eyni zamanda bu problemlərin həlli istiqamətində qarşıya çıxacaq problemlər də qeyd olunur. Sonra bu uşaqla 4-6 ay ərzində işlər başlanılır və bu işlərdə eyni zamanda işlər qurtardıqdan sonra sosial hesabat hazırlanır və burada görülən işlər, hansı işlər görülüb uşaq barəsində və hansı işlər görülməyib, o barədə məlumat verilir. Sizin işiniz ümumiyyətlə başqa işlərə nisbətən daha çox məsuliyyətlidir doğrudan da, çünki siz gənc psixologiya üzərində işləyirsiniz. Bu çox önəmlidir və qeyd etmək istəyirəm ki, müasir Azərbaycan uşaqları, yəni maullarımız həmişə bizim nəzərimizdədir. Onlara həmişə vaxtımız var ayırmağa. Elə bugünkü mövzumuzda onlar üçün sizi dəvət etmişik ki, onlara maraqlanaq. Bəs maraqlı da Azərbaycanda ümumiyyətlə problemi olan uşaqlar nə səviyyədədir, nə dərəcədədir və onlar sizə müraciət edirlərmi? Müraciətlər hansı səviyyədədir, maraqlıdır, nə qədər müraciətlər olursa? Fəaliyyət göstərdiyim müddət ərzində 7400-dən çox müraciət daxil olmuşdu. Belə deyərdim də, müxtəlif problemlərlə bağlı müraciətlər daxil olur. İstər psixoloji, istər hüquqi, istər sosial baxımdan problemlər daxil olur ki, hansı ki, mərkəzimizin psixoloqları, hüquqşünasları tərəfindən ilkin olaraq həmin problemlər qiymətləndirilir. Problem qiymətləndirildikdən sonra ola bilər ki, hər hansı bir uşağın hüquqi baxımdan sualı var. Amma ilkin olaraq həmin uşaq psixoloji gərginlik keçirir. Ona ilkin olaraq emosional sabitlik yaradılmasında köməklik göstərir psixoloqumuz. Daha sonra onun problemləri daha dərindən araşdırılır və hüquqi baxımdan məsləhətə ehtiyacı varsa hüquqşünasımız əlaqə saxlayır, yəni konsultasiyanı davam elətdirir və eyni zamanda digər problemlərlə bağlı əgər onun sualı varsa davam elətdirilir bax bu şəkildə. Bu problemlər yarandıqca uşağın özü sim mərkəzə müraciət edir yoxsa onların valideynləri və zənglər necə puludurmu yoxsa pulsuz?
Buyurun. Aha, qeyd edeyim ki, bizdə yəni uşaqların mərkəzə gəlməsi müxtəlif orqanlar tərəfindən olunur. Eyni zamanda sizin qeyd etdiyiniz kimi ailənin və yaxud uşağın öz müraciəti ilə də olur. Və qeyd etmək lazımdır ki, rayon icra hakimiyyətləri, rayon polis idarələri, məhkəmələr, yəni fərqli qurumlardan nazirliklər uşaqlar yönləndirilə bilirlər bizə. Eyni zamanda uşaqların özləri Günar xanım Azərbaycan Uşaq Qaynar Xətt Xidməti haqqında sizə məlumat verdi. Ora müraciət edəndə ailədə bu cür halın baş verdiyini bildirəndə artıq bizə yönləndirilir və biz artıq lazımi məlumatları Məhəmməd müəllim dediyi iş üzrə həyata keçiririk, yəni plan üzrə həyata keçiririk. İstərdik ki, həmin o qaynar xətti bir daha burada təkrarlayaq, çünki bəlkə də bir çoxlarının xəbəri yoxdur o qaynar xətt haqqında. Azərbaycan Uşaq Qaynar Xətt Xidmətini ilkin olaraq onu qeyd eləmək istəyirəm ki, bütün zənglər məxfi saxlanılır, tam şəkildə məxfilik qorunur. Bütün zənglərimiz pulsuz, ödənişsiz fəaliyyət, yəni ödənişsiz qəbul olunur və nömrələrimiz 012-480-2280, mobil nömrələrdən 050-680-2280, 051-880-1180 və bir də tolfri nömrəmiz fəaliyyət göstərir ki, hansı ki regionlardan gələn zənglərin ödənişsiz olması üçün nəzərdə tutulub, bu da 088-480-2280 nömrələrdir. Uşaqlar və eyni zamanda onların valideynləri heç bir çəkinmədən məxfiliyin pozulacağı deyə bir şübhə pəynə deyil də rahat sərbəst şəkildə müraciət edə bilərlər və nəzərə alaraq ki, bu müraciətlər bizim mütəxəssislər tərəfindən, yəni deyim ki, digər iş sahibləri deyil, psixoloq, hüquqşünas, sosial işçilər tərəfindən qiymətləndiriləcək və ehtiyac yarandığı zaman yönləndirmələrimiz həyata keçiriləcək ki. Bəs maraqlı, bu yardım özü ümumiyyətlə pulludurmu və tam şəkildə pulsuzdur və digər bir şey də vurğulamaq istəyərdim. Məsələn, müraciət eləyə bilər deviant davranışlı uşaq, yəni uşaq evdən qaça bilər, çətin tərbiyə olunan uşaqlar müraciət eləyə bilər. Bunlarla bağlı daha çox valideynlər müraciət edir. Yəni uşaq çətin tərbiyə olunur, evdən qaçmaq problemləri olur və yaxud da ki, dalaşqandır, çox dalaşır hamının, heç bir uşaqla yola getmir və yaxud cinayətin törətməyə meyilli uşaqdır. Bununla bağlı bizim yəni, Ümidli Gələcək Gənclər Təşkilatının digər xidmət mərkəzi var ki, hansı ki uşaq və gənclər üçün sosial reabilitasiya mərkəzi, baxımsız və hüquq pozuntusu törədən uşaqların sosial reabilitasiyasını və eyni zamanda sosial hüquq xidmətini həyata keçirir. Və artıq bizə belə bir zənglər daxil olduqda təbii halda ki, telefonla biz bir tərəfli danışıqlar bunun üçün effektiv olmayacaq. Yəni burada artıq valideynlər məsələyə qarışmalıdır, uşağın özü, ətraf mühit, yəni uşağın əhatə dairəsi, bax bunlar qarşılıqlı şəkildə rəbtəs işə aparılmalıdır. Bax buna görə də sırf həmin mərkəzə yönləndirməmiz həyata keçirilir və artıq o mərkəzin psixoloqları, hüquqşünası, eyni zamanda sosial işçisi tərəfindən artıq valideynlər, uşağın özü, əhatə dairəsi qarşılıqlı şəkildə rəbtəs olunur. Bəs maraqlıdır, uşaqların ailə daxili problemlərində hüquqi məsələləri necə həll olunur? Bilirsiniz, ailə daxili məsələlər asılıdır hansı səviyyədədir, yəni nə tipli bir problemlərdir. Məsələn, məişət zorakılığı halı varsa, bilirsiniz ki, Azərbaycanda məişət zorakının qarşısı alınması üçün qanun qəbul olunur və o qanun vericiliyə əsasən artıq mərkəzin hüquqşünası, sosial işçisi və psixologu birlikdə fəaliyyət göstərir. Təşkilatda ümumiyyətlə uşaq hüquqları klinikası fəaliyyət göstərir ki, burada sırf hüquqşünaslar fəaliyyət göstərir və digər mərkəzlərdə hüquqi xidmətə ehtiyacı olduğu halda uşaqların artıq həmin klinikadan nümayəndə iştirak eləyir və bu tipli problem yarandıqda məişət zorakılığı halıdırsa əgər artıq klinikadan bir nümayəndə hüquqi istiqamətdə o dediyiniz prosedurlar nədirsə onları həyata keçirir. Lakin qeyd etmək lazımdır ki, bir ailədə yəni biz ayırmırıq ki, bu hüquqi problemdir, buna ancaq hüquqşünas iş aparmalıdır bu uşaqla. Yəni adətən bunlar ayrı-ayrılıqda olmurlar, vəhdət halında olurlar. Mütləq bir ailədə hüquqi problem varsa, orada mütləq psixolojiyada problem hardasa, gərginlik, stres, onların ailə içi şəxsiyyətlər arası münasibətlərinə təsir edir və nəticə itibarilə problemin yaranmasına gətirib çıxarır. Ola bilər ki, yekun nəticə ilə bu hüquqi problemdir, amma kökünü araşdıranda gəlir ya psixoloji, ya sosial problemlərlə artıq qarışırlar və buna görə də mərkəzdə yəni bütün xidmətlər eyni vaxtda paralel şəkildə aparılır. Növbəti sualımı istəyərdim ki, Məhəmməd, siz cavablandırasınız. Uşaqların valideynlərlə münasibətlərində daha çox kimlər maarifləndirilməlidir? Ümumiyyətlə, valideynlə uşaq münasibətlərində hər iki tərəf maarifləndirilməlidir. Bilirsiniz, sosial işdə belədir ki, sosial iş belə aparılır. Yəni, sosial aparılan iş sanki bir üç bucağa bənzəyir və bu üç bucağın ortasında mərkəzində uşaq, bir tərəfində mərkəz, yəni üç bucağın baş təpələri, bir tərəfində mərkəz, digər tərəfində ailə, digər tərəfində isə sosial qrup olur. Yəni ki, bu sosial qrup uşağın həm dostları, həm məktəbi bunun içinə daxildir. Burada biz valideynlərlə fərdi söhbət edirik, həm valideyn-uşaq münasibətləri onlara mənimsənilir.
Və bundan başqa uşaqlarla valideynlər arasında münasibətləri yaxşılaşdırmaq üçün onlarla qrup terapiyaları eləyirik. Münasibətlər aydınlaşandan sonra həmin məsələyə biz müdaxilə eləyirik. Yəni psixoloqlar vasitəsilə sosial işçilər bu məsələyə müdaxilə eləyir və uşaqla valideyn arasındakı münasibət tənzimlənir. Çox gözəl, təşəkkür edirəm məlumatınıza görə. İnanın ki, bu sahədə bilmədiyimiz məlumatları almış olduq və valideynlərə xüsusi bir diqqət çağırışı vermiş olduq sayənizdə. Təşəkkürlər gənclər, çox sağ olun.